sonuç sürerler. Gördüğünüz gibi masajsız haberden siz değilim. Oysa ben YouTuber Meldimem. O memnadaki Tomaro Veli ve Ram Mirzayevi ben hazırlanmışam. Dostlar. Tomaro Veli'nin 9 abonesi. Ram Mirzayevi'nden abonesi bilmiyorum mesela. Ama ben ki 30. Yo 30 değil ya. Bak neyse ya. 24-17. O mənada ki, birinci kanalımda 24, ikinci kanalımda isə 17. Və dostlar, 30 neçə dəndi ya, 40 neçə dəndi. Dostlar, dünənki kimi gedirəm nənəm dilə. Dostlar, və bu gün o qədər salam-salam haqqım və bay-bay.